çox məndən istəyirdilər ki, qənd hazırlayam. Mən də bu günləri sizin istəklərinizə görə bu reseptlə hazırladım. Bu SSR vaxtında hazırlanan recepti tam dəqiqliklə videonun aşağısında sizinlə paylaşacağam inşallah. Qənd daş kimsə hazırlayıb, kimdəsə alınmırsa, bu reseptlə hazırlasaz, hamı da alınacaq və çox bəyənəcəksiniz. İçinə də ki, öz zövqünüzə görə, ağız dadınıza görə nə istəsəz əlavə edə bilərsiniz. Mən birini qozda elədim, birini kişmişdi və darçınlı. Bizə lazım olan inqridiyentlər, yəni şəkər, mən yarım kilo götürdüm, 1 stakan, yəni 170 qramdır burada, süd və qazan. Qazanda ki, dibi qalın olmalıdır, yəni şəkər yanmasın da deyənə qalın olmalıdır. Qazı yandırıram və 2-3 qaşıq belə şəkəri qazana tökürəm. Qəndin rəngi gözəl olsun deyənə qabaqcadan bir damcını bunu belə pişirəcəm karamel kimi. Süd əlavə eləməmişdim, sadəcə şəkəri tökdüm, bir 2-3 qaşığın, biraz da rəngin dəyişdirsin, onda qənd qəşəng alınır, qəndin gözəl rəngi olur. Yəni kim istəsə açıq rəng də saxlaya bilər qəndi, amma belə şokolad nə olur, tam tünd olmur, indi inşallah görəcəksiniz. Biraz da tündləşsin, üzərinə şəkəri tökəcəm. Belə, baxın, belə rəngi oldu, kariçin rəngində. Həmin bunun üzərinə qalan şəkəri əlavə edirəm və 170 milli südü. İndi isti olduqca süd. Bu ilk tökdüyüm karamel, karamelə dönüşmüş qəndlər əriyəcək. Yəni o qorxulu deyil belə olmağı, damısı əriyəcək. Şəkər başlayır qaynamağa və dayanmadan qaçdırırıq. Karamelin qabaqcadan pişirmişdim deyə rənginə baxın, sarımtıldı. Yoxsa indi olacaq da ağappaq. Qaçdırırıq və hələ də pişiririk. Tündləşir. Belə qəşəng rəngi olub qızılı. İndi yoxlamaq lazımdır ki, hazırdır ya yox. Belə götürürsüz, damızdırırsınız qaba. Hələ hazır deyil. Axır. Deməli hazır deyil. Biraz da pişməlidir. Ay da qozun. Belə çox az qalır. Haradasa bir 10 dəqiqə də pişirəcəm. Hazır olur. Və kərə yağı tökürəm. 20-30 qram. Dəqiqliklə, həmişəki kimi videonun aşağısında hamısını yazacağım. Bu kərə yağı ilə yağlamışam. Kim istəsə duru yağ əlavə edə bilər. Və dediyim kimi, mən öz hazırladığım qaydada sizinlə paylaşıram. 2-3 qaşıq belə şəkər əlavə edirəm. Kənarda qoyduğum yarım kilo şəkərin üzərindən götürdüm 2-3 qaşığı. Yəni yarım kilodan hazırlayıram və 1 stakan süd. Stakan deyəndə burada 170 qramdır. İndi bu şəkərə əl vurmuram, belə qalır. Karamel şəklində gələcək. Belə karamel hazırlayır və üzərinə şəkəri töküb belə pişirəndə daha gözəl rəngi olur. Baxın, başlayır əriməyə. Mən bura nə su, nə süd əlavə eləməmişəm. Sadəcə şəkərin özüdür. İstəsəniz, birazdan tünd saxlaya bilərsiniz. Yəni istəyə görədir. Həmin qalan yarım kilonu 500 qram. Şəkəri əlavə edirəm və 170 qram süd. Südü tökəndə və qəndi tökəndə belə ilk qoyduğumuz karamel belə bərkiyir. Yəni bu problem deyil, hamısı əriyəcək. Südün canına isti keçsin. İstəsəz normal qaşıqla edin, yəni problem deyildi, yəni deyərsiniz ki, vacibdir silikon qaşıq olsun. Yəni istəyə görədir. Baxın, rənginə gözəldir, qaynayır, qəşəm pıqqıldır özü üçün. İçindəkiləri görürsünüz, hələ içində durur, balaca-balaca az-az qalıb. Mən bir qəndi qozla hazırladım.
göstərəcəm sizə, yəni göstərdim sizə, hazır olandan sonra paylaşmamışam. Zövqə görə, istəyə görə nə istəsəz əlavə edə bilərsiniz. Əsas bu prosesdir və bu prosesdir ki, alınsın sizdə. Bu da çox rahatdır və hasandır. Əsas yanında durmaq lazımdır, qaçdırmaq. İçindəki həmin ilk hazırladığım karamel, baxın, əriyib, rəngi də tam mən istədiyim kimin olub. Bir qab götürürük, hazır olandan sonra, yəni tökməyə qəndi. Elə qab götürün ki, mən qəndi çıxardanda rahat olsun deyə, yəni çoxları paylaşmır onunla. Bir az, yəni donandan sonra, bir az qazın üstündə belə bir az. Tam qızmır, əl tutmaq olur. Bir az isti deysin ki, otaq hamısı çıxır. Ondan da əlavə bu içinə yağ sürtürük. İstəsəz duru yağ olsun, istəsəz kərə yağ olsun. Fərq eləmir. Mən kərə yağ istifadə edirəm. Qəndimiz də burada hazır olur. Bu şəkilə gələndə, axıra yaxın, 30 qram yağ atıram. Kərə yağı. Və darçından elədiyimə görə darçın əlavə edirəm. Bol darçınlı olsun. Ətri vurur, qəşəng. Yəqin darçını çoxları sevir. Mən də çox sevirəm. Şirniyyatda da, çayda da. Bir 5-10 dəqiqədə qaynadıram. Hazır olur. Tökdüm qazandan. Qazan hazır olanı tökdüm qaba, yağladığım qaba. Bu şəkildə. Baxın, belə suludur. İndi birazdan tərkəyəcək. Tərkəndən sonra sizinlə paylaşacağım. Bu kişmişli, darçınlı. Bunu da ilkdən hazırlamışdım. Qozdur. Yəni videoda ilk bunu hazırladığıma görə buja bərkiyib, belə qəşəng olub, bu qozlandı. Bu isə darçınla və kişmişlə. Böyle suludur. Bu şəkildə rəngi gözəldir, halva yoxuşdur. İki cürə qənd hazırladım. İkisi də hazır oldu. Milyon. Bu darçınlı, kişmişli. Bu isə qozlu, qozlan yəni. Bunu indi çıxardacağım. Qəndi tökməmişdən qabaq qabları yağlamışdıq. Ona görə çox rahat çıxır. Bütöy, çıxdı. Rahat çıxdı. Çünki yağlanır. Qab, ikinci də bu. Çox rahat, bu da çıxır, kərə yağı sürtmüşdüm. Baxın, süper. Mən bunu isti-isti bölməmişdim. Çoxları belə donmağa başlayanda piçaqla belə dilimlər kəsir, rahat olsun. Məsələ bu şəkildə istədim, tort kimi çıxsın. İndi isə sındırmış. Qəşəng, evdə siz də hazırlayın. Qozdu, qənd, darçınlı və kişmişdə. Bismillah, sımır. Bu biraz daha nazidir. Qabı geri balaca götürərdim. Bu daha qalın belə çıxıb. Bu isə daha nazidir. Çoxların evində yəqin ki var. O vaxtındır, nənəmdən qalıb. Qənd sındıran, onunla istirəm belə akuratlı. Mən biraz böyük-böyük eləyirəm. Kim nə boyda istəsə, yəni öz istəyinə görə xırdalaya bilər. Dadına baxa bilmirsəm. Çox superdir. Kim ki sevir, yəni çayla ancaq qənd içməyə, tam sizlər üçün də, bizdə papa da çox sevir, papam çox sevinəcək. Həmişə mama hazırlayırdı, qəndləri cürbəcür, yəni içliklərlə hazırlayırdı. Siz də hazırlayın, mağazadan almaqdansa özünüz hazırlayın, öz ağız dadınıza görə. Həm yaxınlarınızı, evdəkiləri sevindirin, həm də ki özünüzü, yəni çayla içəndə çox ləzzət verəcək. Çox ləzzətlidir, yəni mağazadakı yenidirəm, qəndlərdən, getdi, şokoladlardan, konfetlərdən daha da superdir.
Siz də hazırlayınmış olsun. Bunu da verə bilərəm sənə. Bu da mənə.